Gədə burada olmaz. Hə, burada nəzir, Kəbəladır narin deyə bura. Vay! Bizimkilər. Sən bizi güdürsən ya. Yox. Qaqa, mənim yeyib işliyim burnundan gələcək, mən çıxıram. Hə, hara getsin, bir dəqiqə daha. Qaqa, manqa bu Dubayda ərəblər sürür, belə-belə. O maşınlardan ver. Deyə ha. Şey deyə var. Maraqa mama, 20 dənə dözdə. Bəlkə mən tərpəni. Hə, bir dəqiqə daha anlana. Kişi, sən yanlı mısan? Getmə, kör oğlanın qıratın gətir. Gətirməsən bugün mağa gəlim olsun. Tapa bilə. Məni sal yerə dolaşdır. Gördün, Koroğlu əmin yanında qalsaydın, qaşında öləcəkdin. Tapıb, tapıb, tapıb. Bu da bax, Koroğlu vaxtı. Bildim, bəhər bax, mənə bir sən nə tapıb gətirsən, onu biraz aynı elə. Nə? Mənə elə bir göl tap ki, onun içində qaşaq qızıl varaq tutum. Əlim baba, ha. Yaxşı ürək deyirəm. Qaqa, deyir, üç dənə arzumuzu deyin, qəbul edin, mən gedirəm, işim var. Bəhər bax, hey qaqa, bizim pulumuz yoxdur, bura gəlmiş ama yoxdur. Pulumuz yoxdur, hörmətiniz də yoxdur. Durub oradan Qəbələ adrenalinə gəlmişsin ki, şotlananınızdır, ölməm. Sağ ol, hey qaqa. Səndən bir söz soruşum, mənim bir balığım vardı, suda boğuldu.